Deməli, təyin vəzifələrin işlənməsi each, one, either, neither. Bunlardan sonra isim tək gəlir. Tək isim olur bunlardan sonra və də xəbər də tək olur yenə. Misal üçün, each book is. Amma bunlar əgər of-la işlənərsə, each of, one of, either of, neither of, which of. Bunlardan sonra isə isim cəm gələcək və xəbər tək gələcək. Misal üçün, each of books isim cəm olur, amma xəbər izah olacaq. Əgər nöqtə verib, məsələn, ismə baxırıq burada. Bir tək isim götürəcəyik, bir cəm isim götürəcəyik. Misal üçün, children. Children veribsə, biz bura each of verəcəyik. Çünki each of-dan sonra cəm gələ bilir. Amma child veribsə, each of-dan sonra child gəlmir. Amma each təkcə veribsə, each-dən sonra children olmur. Amma each-dən sonra child olacaq. Bu qədər. Every işlənməsi isə everydən sonra of gəlməz. Everydən sonra artikellər de, an gəlməz. Everydən sonra cəm də gəlməz. Cəm isim yəni. Every hər zaman sayılan tək isimlə işlənir.